Salam əziz dostlar, hər vaxtınız xeyir. Hal-hazırda Kleopatra plajındayam, Alanya mərkəzdə. 25 may, havanın temperaturu hal-hazırda saat 5-dir. Havanın temperaturu 23-24 dərəcəyə yüksəlir. Və baxın, sahildə nə qədər insanlar dənizə axın ediblər. Günəş şüaları qəbul edirlər. Adətən apreldə biz alışmışıq bu qədər insan olur. Bu dəfə mart ayı olmasına baxmayaraq, qarşıda da çox insan var. Hava isti olduğundan yararlanıb insanlar sahilə axın edirlər. Həddindən artıq çox adam var bugün. Kleopatra plajında. Bura Kleopatra plajının bir nömrəli çimərliyidir. Orada damla taş mağarası var. Restoranlar, kafelər. Yuxarıda funikulyor, teleferik türk dilində hərəkət edir və yuxarı Alanya qalasına çıxardır. Bura Kleopatra plajının ən gözəl yeridir deyə bilərik. Çox gözəl mənzərə var burada. Çox gözəl çimərlik var. Doğrudan da bugün həddindən artıq çox insan sahildədir. Və bunu sizinlə paylaşmaq istədim. Baxın, əziz dostlar. Belə gedərsə bu sezon yəqin ki burada bu çimərlikdə yer tapmaq mümkün olmayacaq isti günlərdə. Arxa tərəfdə parklarda da çox insan var. Gözəlliyə baxın. Dəniz, dağ, teleferik, günəş, qum. İnşallah yolunuz Alanya'ya düşsə, mütləq bu çimərliyə baş çəkin. Mənzil, villa, torpaq, ev sahibi olmaq istəsəniz əlaqə saxlayın. Sağ olun, var olun. Gələn videolarda görüşənə dək.